Aparıcı Xoşqadam Hidayət qızı sosial şəbəkə paylaşımı ilə diqqət çəkib. Aparıcı Instagram hesabında yeni fotosunu paylaşıb. O, fotoya bu sözləri qeyd edib: "Ah bu küləklər, bilməzlər ki mən əsintiyə görə şəkillənirəm. Hər bahar mütləq qırarlar budaqlarımı, amma mən onlara inat yenidən çiçək açır, yenidən yaşılanıram." Aparıcının paylaşımı marağa səbəb olub. Müdafiə Nazirinin təsdiq etdiyi hazırlıq planına əsasən, Laçında dislokasiya olunan hərbi hissədə 2022-ci tədris ilinin 1-ci rübünün nəticələrinə dair yekun iclas keçirilib. Vəzifəli şəxslər bölmələrinin döyüş qabiliyyətinin artırılması, xidməti döyüş fəaliyyətinin təşkili ilə bağlı 2022-ci ilin 1-ci rübü ərzində keçirilən təlim məşqlər və görülən digər tədbirlər barədə geniş məruzələrlə çıxış ediblər. Sərt iqlim şəraitində çətin relieflikli lə qərazidə xidmət aparan hərbi qulluqçuların dövlət sərhədi istiqamətində döyüş qabiliyyətinin daha da artırılması və döyüşə hazır olma vəziyyətinin yüksək səviyyədə saxlanılması ilə bağlı Müdafiə Nazirinin tapşırıqları aidiyyəti üzrə vəzifəli şəxslərə çatdırılıb. Sonda xidmətdə fərqlənən yüksək nizam-intizamı ilə seçilən hərbi qulluqçular təltif olunublar. Bakı şəhər mədəniyyət baş idarəsinin təşkilatçılığı ilə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində Ramazan bayramı münasibəti ilə konsert keçirilib. Tədbirdə baş idarənin rəis müavini Nasim Əliyev, Mədəni tədbirlərin təşkili və yaradıcı gənclərlə iş mərkəzinin direktoru Həcər İsrafiylova, hərbi məktəbin kollektivi iştirak ediblər. Konsertdə müğənnid Nadir Qafarsadə, aşıq Elvin Məhmanlı, Xətai rayon mədəniyyət mərkəzinin Səmər rəqs ansamblı rəngarəng geyimlərlə yara mehval ruhiyyəsi yaradıblar. Tədbirin təşkilində əsas məqsəd Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin şəxsi heyətinin və kursantlarının asudə vaxtını səmərəli təşkil etmək, onları mədəni irsimiz və milli dəyərlərimizlə yaxından tanış etməkdir.